çox dözməz. Azərbaycan hakimiyyəti Azərbaycan xalqını sıxmaqla öz hakimiyyətini qorumağı düşünür. Amma Azərbaycan xalqı narazılığı bir gün o həddə çatacaq ki, Azərbaycan xalqı Azərbaycan hakimiyyəti ilə üz-üzə duracaq. Onda bu xalqın narazılığını təşkil edəcək qüvvələr, insanlar, liderlər ortaya çıxacaq və Azərbaycan hakimiyyəti indi təzyiq göstərdiyi siyasi partiyaların liderlərinə möhtac olacaqlar. Nə vaxt ki, bu mitingləri, bu etirazları təşkil etdiyi üçün iki dəfə həbs etdikləri güclü təşkilatçılıq qabiliyyətini, narazılığı vahid mərkəzdə birləşdirə bildiyi İlham Əliyev tərəfindən şəxsən iki dəfə həbs olunmuş Xalq Hərəkatının rəhbərlərindən biri Azərbaycan dövlətinin və respublikasının məsuliyyətini öz üzərinə götürmüş Müsavat Partiyasının başqanı Arif Acıya söz verirəm. Çox hörmətli xanımlar və bəylər, əziz həmvətənlər, əziz bacılarım və qardaşlarım. Mən bilirəm ki, siz bugün bu mitingə çox çətinliklə gəlmişsiniz. Mən bilirəm ki, bu mitingdə iştirak etdiyiniz üçün siz təzyiqlərə məruz qalırsınız. Sizin yaxınlarınız təzyiqlərə məruz qalır. Ancaq bütün bunlara, yollarda yaradılan maniyələrə, ailə üzvlərinizə, yaxınlarınızə olan təzyiqlərə baxmayaraq, bütün bu bariyerləri aşıb gəlib bugünkü mitingində iştirak etdiyiniz üçün sizin hər birinizə təşəkkür eləyirəm. Sağ olun. Hörmətli xanımlar və bəylər, Azərbaycan hakimiyyətinin Əliyev rejiminin apardığı yanlış siyasət, eyni zamanda yanlış iqtisadi siyasət nəticəsində Azərbaycan ağır siyasi və iqtisadi böhran içərisindədir. Belə böhranlı şəraitin yaratmasının səbəblərindən biri də istər siyasətdə, istər iqtisadiyyatda hakimiyyətin bir əldə cəmləşməsidir. Hakimiyyətin monopoliyaya alınmasıdır. İqtisadiyyatın monopoliyaya alınmasıdır. Azərbaycanı bugünkü vəziyyətdən çıxartmaq üçün təcilli islahatlar həyata keçirilməlidir. Bu islahatlar ilk növbədə həm siyasi hakimiyyətə, həm iqtisadiyyatda olan monopoliyaya son qoymaq üzərində qurulmalıdır. Ancaq Azərbaycan hakimiyyəti, Əliyev rejimi bunun tərsi olan bir addımlara yol verir. Azərbaycanda onsuz da bir əldə cəmləşmiş hakimiyyətin daha da bir əldə cəmləşməsi, daha da uzurpasiya olunması istiqamətində siyasət aparılır. Bu siyasətin sonu yoxdur. Vaxtı ilə pullarınızı Azərbaycan manatında saxlayın deyə xaricilərə məsləhət görən Azərbaycan dövlətinin başçısı indi manatın məzənnəsinin hər gün düşməsini qoruyub saxlaya bilmir. Neftin qiymətinin düşməsini Azərbaycan hiss etməyəcək ifadəsinin müəllifi bugün neftin qiymətinin düşməsi ilə əlaqədar olaraq Azərbaycanı bürüyən bu maliyyə böhranı, bu iqtisadi böhranın qarşısını almaqda acizdir. Eyni vəziyyət siyasətdə də baş verəcək. Ona görə də bugün zorakılıq yolu ilə, təzyiq yolu ilə hakimiyyəti möhkəmləndirmək, daha da möhkəmləndirmək, yalnız bir əldə cəmləşdirmək istiqamətində olan siyasətə son qoyulmalıdır. Azərbaycanda ciddi islahatlar başlamalıdır. Bu islahatlar həm siyasi sahəyə, həm də iqtisadi sahəyə aid olmalıdır. Bugün Azərbaycanda 100-dən artıq siyasi məhbus var. Azərbaycan xalqı bütün çətinliklərə baxmayaraq, bütün mərhumiyyətlərə, təqiblərə, təzyiqlərə baxmayaraq, müqavimətini davam etdirir. Bu müqavimət daim davam edəcək. Bu müqavimət heç vaxt dayanmayacaq. Və bugün həbsdə olan bizim qardaşlarımız Fərəz Kərimli, Seymur Əzi, Əli İnsanov,
Fuat Kahramanlı, bizim nidacı gençlerimiz, heykel mehpusları adlanan Giyas Bey ve Bayram Bey, İlkin Rüstemzade, öz inançlarına göre bugün hapishanada olan Ölsün Samedov, bugün hapishanada olan Abgül Süleymanov, bugün hapishanada olan Talih Bağırzade ve Nardaran hadiseleri adın altında aslında şerlenerek bugün hapishanaya salınan Nardaranlı mehpusların azadlığa çıkacağı gün uzakta değil. Bugün Cumhuriyet değerleri üçü mübarize aparan Real Teşkilatı'nın sədri İlgar Bəmmədov'un azadlığa çıkacağı gün uzakta değil. Bu insanlar azadlığa çıkacak. Bugün həmin insanlar, eyni zamanda həbsdə olan gənclər Azərbaycan üçün bir nümunədir. Azərbaycan üçün bir nümunə yaradırlar. Bu insanlar Azərbaycanın gələcəyində, Azərbaycanın taleyində, Azərbaycana Məhəmməd Əmin Rəsulzadədən, onun silahdaşlarından miras qalmış cümhuriyyətin qorunmasına öz töhfələrini verəcəklər. Biz bütün çətinliklərə baxmayaraq cümhuriyyət dəyərlərini qoruyacağıq, onu müdafiə edəcəyik. Biz Azərbaycanın səhiyyəsini, təhsilini, Azərbaycanda insanların sosial vəziyyətini indiki ağır duruma gətirmiş bir hakimiyyətin hakimiyyətdən getməsini istəyirik. Biz Azərbaycanda Azərbaycan xalqının iradəsilə formalaşan bir hakimiyyətin qurulmasını istəyirik və hökmən buna nail olacaq. Çox hörmətli xanımlar və bəylər, biz Respublika adlı təşviqat qrupu yaratdıq. Bu işdə bizə Nida təşkilatı yardım etdi. D18 təşkilatı yardım etdi. Biz qısa müddətdə Respublikanın bütün ərazisindən 41 bindən çox imza topladıq. Biz bu yolla heç olmasa ölkədə ictimai diskusiyalara nail olmağa çalışırdıq. Televiziya debatlarına nail olmağa çalışırdıq. Ancaq Azərbaycan hakimiyyəti bu referendumu gizli bir oğurluq əməliyyatı kimi həyata keçirmək istədiyi üçün müxalifətin yaratdığı yeganə təşəbbüsü qrupunu belə qeydiyyata almadı. Siz diqqət yetirdinizsə, hakimiyyət yönlü 3 təşəbbüs qrupu da televiziyalarda çıxışlardan imtina etdi. Çünki Azərbaycan hakimiyyəti ümumiyyətlə bu referendumun mahiyyətinin nədən ibarət olduğundan Azərbaycan xalqının xəbər tutmasını istəmir. Bizim isə vəzifəmiz bu barədə sizə məlumat verməkdir, bu barədə sizə xəbər verməkdir. Azərbaycan vətəndaşları demokratiya istəyir. Azərbaycan vətəndaşları azadlıq istəyir. Azərbaycan vətəndaşları Avropanın, bütün dünyanın demokratik ölkələrində yaşayan insanların yaşadığı xoşbəxt cəmiyyətdə yaşamaq istəyir. Biz buna qadirik, biz buna layiqik və biz buna hökmən nail olacaq. Azadlıq! Azadlıq! Çox hörmətli xanımlar və bəylər, bugün biz buraya toplaşarkən istəyirik ki, bizim səsimizi bütün Azərbaycan eşitsin, bütün dünyada yaşayan Azərbaycanlılar eşitsin. Azərbaycan Şimali Koreya kimi, keçmiş SSR-i kimi tam qapalı bir cəmiyyət deyil. Azərbaycan internet üzərindən Azərbaycan xalqı demokratik cəmiyyətlərin üstünlüklərini görür, o nümunələri görür. Neft ehtiyatları olmayan, təbii sərvətləri Azərbaycandan müqayisə olunmayacaq dərəcədə az olan Gürcüstanda həyatın Azərbaycandan daha yaxşı olduğunu görür. Biz dünyavi bir dövlət qurmaq, biz hüquqi bir dövlət qurmaq istəyirik, biz elə bir dövlət qurmaq istəyirik ki, orada real demokratik haqlar qorunsun. Orada xalq öz hakimiyyətini öz iradəsi ilə seçsin. Orada xalqın yerli özünü idarə etmə hüququ olsun. Fundamental azadlıqlar qorunsun. Çox partiyalı sistem olsun. Biz istəyirik ki, bütün məsələlər ictimai diskusiyalardan geçsin. Biz istəyirik ki, Azərbaycanda zaman zaman
hakimiyetin değişikliğine teminat verilsin. Biz istedik ki bu ülkede şeffaflık olsun, hesabatlılık olsun. Bizim mübarizemiz bunun üçündür. Eğer biz bu mübarizede galip gelsek ve benim bizim bu mübarizede galip geleceğimize, Azerbaycan halkının bu mübarizede galip geleceğine hiçbir şüphem yoktu. Azerbaycan dünyanın en hoşbeht ülkelerinden birine çevrilecek. Çünkü Azerbaycan halkı dünyanın en zahmetsever halklarından biridir. Azerbaycan halkı dünyanın en kanunsever halklarından biridir. Azerbaycan halkı dünyanın en intelektüel, en inkişaf etmiş halklarından biridir. Ve biz daha yaxşı cəmiyyətdə, azad cəmiyyətdə, demokratik cəmiyyətdə yaşamağa qadirik. Buna nailik, qadirik, buna layiqik və buna nail olacaq. Çox hörmətli xanımlar və bəylər, bilirsiniz ki, Böyük Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi ilə hələ 1918-ci ildə 98 il bundan əvvəl Azərbaycan ərazisində 114 min kvadrat kilometr ərazidə Cənubi Qafqazın əksər torpaqlarında bir Azərbaycan Xalq Cümhuriyyəti quruldu. Bu cümhuriyyət bugün də bütün dünyaya nümunə olacaq səviyyədə demokratik və azad bir cümhuriyyət idi. Bu bizim xalqımızın iradəsi ilə mümkün olmuşdu. Biz 1989-cu ildə dünyanın xalqı olduq. Biz Sovet İmperiyasının dağılmasında həlledici rol oynadıq. Bizim mübarizəmiz nəticəsində nəinki Azərbaycan, hətta bu mübarizədə iştirak etməyən Orta Asiya Respublikaları da öz müstəqil dövlətlərini qura bildilər. Biz belə bir xalqın övladlarıyıq. Biz belə bir xalqın nübayəndələriyik. Və burada uzun müddət avtoriter bir rejimi koruyup saklamak, uzun müddet Azerbaycan cemiyetini bir ailenin tabiçiliğinde saklamaya cehd göstermek, aslında bu cehdleri edenlerin özlerinin büyük bir problemle, büyük bir faciyeyle siyasetlerinin yekunlaşacağını tesdik edir. 91. yılda biz cumhuriyeti berpa ettik. Bu prosesin başında Azerbaycan Halk Harekatı lideri Ebu'l-Fezr Elçi Bey dayanırdı. Biz 1918-1920 illerde mevcut olan cumhuriyeti berpa ettik. Bu ikinci cumhuriyetimiz idi. Azerbaycan hakimiyeti bu cumhuriyeti kuranlara, bu cumhuriyeti berpa edenlere hürmetsiz yanaşır. Cumhuriyeti kuranları hapsetmek imkanları yoktu. Çünkü onların selefleri o hakimiyette olanları Mehmet Amir Rəsulzadə başta olmakla hapsetmiştiler. Onlar bizi hapsedirler. Cumhuriyeti berpa edenleri hapsedirler. Bugün hatta Sovet dövründe siyahıyla deputat olmuş, rayon parti komitelerinde mesul vazifelerde işlemiş şahslar devlet pensiyası alır. İstiklalçı milletvekilleri pensiye alır. Onlar pensiye hukukundan mahrum edilirler. Bugün Azerbaycan'da istiklal uğrunda mübarizə aparmış, Azerbaycan'ın ikinci cumhuriyetini kurmuş adamlar, onların taraftarı olan adamlar, Müsavat Partiyasının, Halk Cəbhəsinin üzvləri, digər siyasi təşkilatların üzvləri, Milli Demokratlar, indi yeni Cumhuriyetçilik Hərəkatına qoşulmuş gənclər təşkilatları daim bugünkü hakimiyyətin hədəfindədir. Azərbaycan hakimiyyəti düşmənə qarşı yox, Qarabağ uğrunda yox, xarici düşmənlərə qarşı yox, Azərbaycanda öz vətəndaşları ilə mübarizə aparır. Bu cəmiyyətin gələcəyi uğrunda vuruşan insanlarla mübarizə aparır. Bu mübarizədə Azərbaycan hakimiyyəti məğlubiyyətə məhkumdur və biz hakimiyyəti bu mübarizədə məğlub edəcəyik. Çox hörmətli xanımlar və bəylər. Mən Müsavat Partiyasının başkanı seçildikdən dərhal sonra belə bir açıqlama verdim ki, hədəflərimdən biri mübarizənin müxalifətin daxilindən çıxarmaqdır. Müsavat Partiyası başkanı olduğum bu iki il müddətində daim ardıcıl olaraq bu siyasəti aparmaqdayam və bu siyasəti sona dək aparacaqam. Bilirsiniz ki, Müsavat Partiyası sentyabr ayının 24-də
Şanbe günü burada miting keşirmek barədə qərar qəbul edib. Çünki bazar günü miting keşirməyə qanun yol vermir. Olmaz. Sonra məlum oldu ki, Milli Şura Bakı Şəhər İcra Hakimiyyətinə hələ sentyabr ayının 8-də sentyabrın 24-də miting keçirmək barədə qərar qəbul edib və müraciət göndərib. Biz Bakı Şəhər İcra Hakimiyyətinə müraciət hələ göndərməmişik. Bunun üçün sabah da vaxtımız var. Amma mən hesab edirəm. Müsavat Partiyası rəhbərliyi hesab edir ki, indiki ağır şəraitdə demokratik müxalifətin bir araya gəlməsi naminə biz 24-ü üçün Bakı Şəhər İcra Hakimiyyətinə miting keçirmək üçün müraciət etməyə də bilərik. Çünki Bakı Şəhər İcra Hakimiyyəti həmin gün eyni yerdə, eyni saatda və ya müxtəlif saatlarda mitingin keçirilməsi üçün iki müraciətin olduğunu əsas götürərək heç birimizə bu mitingin keçirilməsi üçün icazı verməyə bilər. Mən sizə müraciət edirəm. Müsavatçılara, cümhuriyyətçilərə, bizimlə birlikdə olan, bizimlə həmrəy olan təşkilatlara, gənclərə, bir tərəflərə 24 sentyabr mitingi həm də Müsavat Partiyasının mitingidir. Hamınız o mitingdə iştirak edin. Çox hörmətli xanımlar və bəylər, 26 sentyabrda referendum olacaq. Siz Azərbaycanda seçkilərin, referendumların necə keçdiyinin şahidi olmuşsunuz. Bütün seçki komissiyaları hakimiyyətin nəzarəti altındadır. İlk dəfədir ki, hətta bizim müşahidəçilərimizi belə qeydiyyata almaqdan imtina edirlər. Bu referendumda beynəlxalq müşahidəçilər də olmayacaq. Bu referendum Azərbaycan xalqının maraqlarına uyğun deyil. Bu referendum nəinki sosial sifariş deyil. Hətta bu referendumun nəyə görə zəruri olduğu barədə hakimiyyət tərəfindən hələ bugünə dək hər hansı aydın bir izahat verilməyib. Belə olan şəraitdə biz əminik ki, Azərbaycan xalqı bu referendumu baykot edəcək, bu referenduma getməyəcək və hər birinizi bu referenduma getməməyə, bu referendumu baykot etməyə çağırıram. Hörmətli xanımlar və bəylər, bilirsiniz ki, bu ölkədə represiya dalğası daim davam edir. Amma bundan çəkinmək lazım deyil. Əgər bizi həbs etsələr, əgər bizim tərəfdarlarımızı, silahdaşlarımızı həbs etsələr, heç bir halda mübarizəni dayandırmayın, mübarizəni davam etdirin. Cəmiyyətdə insan orqanizmi kimidir, müqavimət davam etdikcə ölə bilməz. Azərbaycan cəmiyyəti sağdır, Azərbaycan cəmiyyəti enerjilidir, amma çox ciddi zəncirlərlə qolları da, ayaqları da bağlanmış bir vəziyyətdədir. Bu zəncirləri qırın, mübarizəni davam etdirin, qələbəyə də davam etdirin. Sizə qələbə arzulayıram, sizə azad Azərbaycan arzulayıram, sizə bütün dünya Azərbaycanlıların layiq olduğu həyatı yaşatmaq üçün mübarizədə əzimkarlıq və fədakarlıq arzulayıram.